peşəkarlığını göstərdi. Dəqiq, çevik, operativ şəkildə bütün bu məlumatlar beynəlxalq ictimaiyyətə çatdırıldı. Həmçinin Azərbaycan mediası öz professionallığını beynəlxalq media ilə birlikdə, yəni hətta müəyyən bir rəqabət prinsipləri əsasında fəaliyyət göstərərək çox operativ surətdə məlumatların verilməsini təmin etdi. Buna görə mən sizə hər birinizə təşəkkür etmək istəyirdim. Bilirəm, çox ağır və zəhmətli iş idi və hər gün səhər erkən saatlardan axşama qədər intensiv fəaliyyət göstərirdiniz. Bundan sonra şəhər çərçivəsində də fəaliyyət göstərərək reportajları operativ şəkildə təqdim edirdiniz. Bunların hamısını biz də oxuyurduq, gözləyirdik. Bu kimi elə sizin fəaliyyətinizin nəticəsidir ki, ölkə ictimaiyyətində də bu fon üçün çox böyük maraq var. Gələn insan axını da bunun bariz bir nümunəsidir. Buna görə də mən fürsətdən istifadə edib bir daha sizin hər birinizə, sizin redaksiyalarınıza, bütün həmkarlara öz təşəkkürümü bildirmək istərdim və bu xüsusda bizim jurnalistlərimizə, həmçinin bəzən bizim kamera işçilərimizin işləri görünmür, fotoqrafların işləri görünmür. Onlara da ayrıca təşəkkür etmək istərdim ki, onlar da səhnənin arxasında olan qəhrəmanlardılar və mediamızın da getdikcə daha da cavanlaşması, yeni simaların buraya gəlməsi, çünki əvvəlki nəsil nümayəndələrinə demək olar ki, üzdən, şəxsən, əksəriyyətini, mütləq əksəriyyətini də tanıyıram, amma getdikcə yeni simalar da gəlir, bu da sevindirici haldır. Buna görə də ayrıca təbriklər, təşəkkürlər, hamınıza uğurlar arzulayıram. Çok sağ olun.